Salam əziz izləyicilər. Bugün də sizinlə yeni bir RFO sualıyla tanış olacaq. Gəlin məsələnin şərtini oxuyaq və sonra həllə keçək. Sxemdəki dövrə hissəsində A və B nöqtələri arasındakı gərginlik neçə voltdur? Ampermetrlərdən keçən cərəyan şiddəti 10 amper. Ampermetrdən keçən cərəyan şiddəti 10 amper. Hər bir naqilin müqaviməti R bərabərdir 10 ohmdur. Demək, biz ümumi A və B nöqtələri arasındakı gərginliyi tapmalıyıq. Yəni, U ümumi tapılmalıdır. Bəs yaxşı, U ümumini biz necə tapacağıq? Ümumi I və ümumi R hasili ilə. Ümumi I haqqında narahat olmuruq, o bizdə var. Lakin ümumi R yoxdur. Bizdə bir naqilin müqaviməti verilib. Biz şəklə əsasən ümumi müqaviməti tapmalıyıq. Bunun üçün demək, hərfləndirmə üsulundan istifadə edərik. Düzdür, sadə dövrədir, amma yenə də mürəkkəb görünə bilər deyə biz bunu daha sadə formaya sala bilərik. Dövrənin ilk və son hərfləri artıq qeyd olunub, başlanğıc və sonu qeyd olunub. Bundan sonra A-dan sonraki düyün nöqtə gəlir, baxın bura. Bura bir S yazıram. Daha sonra burada bir düyün nöqtəsi var. Bura D yazıram. Daha sonra baxın burada bir düyün nöqtəsi var. Amma o B-dən sonra gələn, lakin müqavimətsiz olan hissədir gördüyümüz kimi. Deməli, ora elə, baxın, bu yazdıqlarımızın hamısı elə B-dir. Deməli, 4 hərfdən istifadə edəcəyik və dövrəmizi A-dan başlayaraq yazaq. A ilə S arasında bir müqavimət var. Ona görə də yazıram. Baxın, bu formada yazmağa çalışacağım. Demək, burası S-ni qeyd edirəm. Daha sonra D-ni qeyd edirəm. Baxın, bu da D. Daha sonra S və B arasında, baxın, bu müqavimətlər var. Burada B-dir, burada B-dir. S və B arasında iki paralel müqavimət çəkəcəm. Ona görə də bunu bu şəkildə uzadıb bu formada yazıram. Daha sonra eyni şeyi D üçün də edək. Belə, baxın, A, C, D, B nöqtələrini qeyd etdik və hər bir müqaviməti də göstərdik və hər biri də təbii ki R-dir. İndi gəlin baxaq. Bunlar bir-birinə paraleldirlər. Demək, bu olacaq R bölü 2. Həmçinin burada bir-birinə paraleldir. Bu da olacaq R bölü 2. Daha sonra bu R və bu R bölü 2 ardıcıldır. Onda olacaq, toplayacaq, sadəcə olacaq 3R bölü 2. Daha sonra bu R və bu R bölü 2 də yenə də 3R bölü 2'dir. Ona görə də aşağı və yuxarı bir-birinə paraleldir və hər birinin müqaviməti eyni olduğuna görə mən R ümumi olaraq
3R böl 4 yaza bilərəm və R-in də qiyməti bizdə var. 3 vur 10 böl 4. Bu da olacaq. Deməli 7,5 10. Bəli, biz ümumi müqaviməti tapdıq. R ümumi bərabərdir 7,5 10. Biz nəyi tapmalıydıq? Ümumi gərginliyi. Ümumi gərginlik i-nin qiyməti məlumdur. 10 vurulsun. Deməli 10 amperi vururam. 7,5 10. Bu da 75 volt edəcəkdir. Cavabımız 75 volt olacaqdır. Belə demək cavabımız alındı 75 volt. Bu da demək müqavimətlərə, dövrəyə aid olan belə bir sual idi. İzlədiyiniz üçün təşəkkür edirəm. Ümidvaram ki, faydalı olar.